Salam, mən Məmmədov Azər. Bu videoda 2025-ci riyaziyyat test toplusundan trigonometri funksiyalar bölməsindən y bərabər sinus x və y bərabər kosinus funksiyaları və onların xassələri mövzusuna aid olan tapşırıqların izahını verəcəm. Əvvəlcə bu y bərabər sinus x və kosinus x funksiyaları barədə bir neçə kəlmə danışaq. Ümumiyyətlə onların dövrü funksiyalardır, qrafiklərinə nəzər yetirək. Bax, y bərabərdir, bu sinus x funksiyasının qrafikidir. Koordinat başlanğıcından başlayır, 2pi-də bir tam dövr olur. Yəni, dövrü funksiyalardır da, bunlar təkrarlanır. Eyni, yəni qrafik təkrarlanır. 2pi-dən 1 təkrarlanır. Həm sola, həm sağa. Kosinus x-in qrafiki isə o da yəni dövrü funksiyadır. Koordinat başlanğıcından keçmir o. O keçir, demək 0-da 1 alır. 1 alır, sonra gəlir elə bir 2pi-də yenə həmin dövr bağlanır. Bir tam dövrü bağlanır. Sonra, bax, təyin oblastı, yəni mənfi sonsuzluqdan müsbət sonsuzluğadır. Yəni x-in aldığı qiymətlərdə y bərabər sinus x-in aldığı qiymətlər mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Funksiyanın özü isə, yəni sinus x-in özü isə 1 və mənfi 1 aralığından kənara çıxmır. Yəni mənfi 1 aralığındadır. Bunları biləndən sonra nəyi bilmək lazım gələcək? Bu tapşırıqları həll eləmək üçün dövrü, yəni bax, bir tam dövrü dedik 2pi-dir. Əsas dövrünü tapanda, misal üçün, əgər bax, y bərabərdir, sinus 2x verilir fərz edək. Onun aşağı x-in əmsalını bilmək lazım gələcək. Yəni, əsas dövrünü tapmaq üçün t bərabərdir. Onun tam dövrünü, 2pi-ni bölür nəyə? X-in əmsalına. Modulda yazırıq ki, mənfi olarsa, onu müsbət şəklində yazırıq. Demək, bundan əsas dövrünü müəyyən eləmiş olacaq. Keçək indi tapşırıqlar funksiyanın əsas dövrünü deyir tapın. Bu kvadratı var, bunun dərəcəsini aşağı salmalıyıq. Dərəcəni aşağı salma düsturumuz var. Bilirik ki, kosinus kvadrat x bərabərdir 1 üstəgələ kosinus 2x bölünsün 2 düsturu ilə tapılır. Yəni, dərəcəsini aşağı saldıq, amma bunun əmsalı artdı. 2-yə vuruldu. Demək, indi burada kosinus kvadrat 2x-dir. Demək, x olanda 2x olursa, 2x olanda 4x olacaq da. Yəni, kosinus kvadrat 2x bərabərdir 1 üstəgələ kosinus 4x bölə 2 şəklində. İndi əsas dövrünü tap deyəndə x-in əmsalına ancaq baxırıq. Bu, yan yörəsindəki, qonşuluğundakı olan ədədlər bizə önəmli deyil. Yəni, əmsala baxırıq 4-dür. Demək, nəyə bərabər olacaq? 2pi bölək 4-ə ixtisar eləyərik. Yəni, pi bölək 2 olacaq əsas dövrü. Yəni, bu deməkdir ki, bu deməkdir ki, 2pi olanda, 2x olanda, sinus 2x, bir növ bu dövr sıxılır və 1pi-də yerləşir. Ya pi böl, burada indi nə idi biz aldığımızda? Pi bölək 2 aldıq da, yəni bir tam dövrü. 2pi-də yerləşirdisə, indi 90 dərəcədə bir tam dövr bitəcək. Yəni, bu o deməkdir. Yəni, cavab olacaq A variantı. Funksiyanın qiymətlər çoxluğunu tapın. Qiymətlər çoxluğu deyəndə, yəni sinus x-in bilirik ki, qiyməti nəyə bərabərdir? Mənfi 1 aralığıdır qiymətlər çoxluğu. Sinus x-in. İndi bir dəfə sinus x-in yerinə mənfi 1, bir dəfə də 1 qoyub baxarıq görək. Hansı qiymətlər arasında olacaq qiymətlər çoxluğu? 4 çıxaq, 2 vurulsun, bir dəfə mənfi 1 versək. Yəni, bu toplanacaq. Yəni, 4 üstəgələ 2 olacaq. Bərabərdir 6. Bir dəfə də müsbət qiymətini verək. 4 çıxaq 2, vuraq 1. Bərabərdir 2. Yəni, 2-6 aralığı olacaq da bizim
Demək, bu funksiyanın qiymətlər çoxluğu 2-6 aralığı. Cavab A variantı. Əsas dövrünü tapın. Yəni, əsas dövrünü tapmaq üçün gərək bunun dərəcəsini aşağı salaq. Yəni, kosinus kvadrat 5x nəyə bərabərdir? 1 üstə gələk kosinus 2x-də 2-yə vurulacaq. Yəni, bu 10x olacaq. Kosinus 10x bölək 2. İndi bunun demək, əmsal oldu 10. Demək, bizim o əsas dövrümüz nətər olacaq? 2 pi bir tam dövr, kosinusun bir tam dövrü 2 pi'dir. Bölək onun əmsalına. Demək 10 bərabərdir pi bölək 5. Yəni o da A variantı olar. Funksiyanın əsas dövrünü tapın. Demək burada iki funksiya, kosinus və sinus var da. Bunları birinə gətirmək lazım. Əslində çalışmaq lazım ki, maksimumu birinə gəlsin. Bərabərdir. Biz indi bu nəyi verir? Bilirik ki, kosinus 2 alfa nəyə bərabərdir? Kosinus kvadrat alfa çıxaq sinus kvadrat alfa. Bu da həmin düsturda açılışı. Bunu yəni kosinus 2 alfaya gətirə bilərik. Yəni kosinus 2 alfa yox, kosinus 2 vuraq 3x-dir. Alfanın yerinə 3x-dir. Bunlar 6x. Yəni y bərabərdir. Kosinus 6x-in açılışıdır bu. 6x. Demək, əsas dövrünü soruşur. Demək, əmsal oldu 6. Demək, biz dövrü tapa bilərik. 2 pi bölək 6. O da bərabərdir pi bölək 3. Yəni, E variantı doğru olar. B-nin hansı qiymətlərində parçasında demək, sinus x bərabərlik doğru olur. 3 pi bölü 2, 2 pi, yəni 270, 360 dərəcə. Bu 4-cü rübdür. Gəlin, aydın təsəvvürümüz olsun deyinə, ədəd oxunda belə vahid çevrədə yazaq bunu. Vahid çevrədə məncə daha yaxşı başa düşərik. Bax, sinus oxu dedik ki, hansıdır? Bu ordinat oxudur da sinus x budur. 3 pi bölü 2 bax buradır. Yəni 270 dərəcə. 0 bura, pi bölü 2 bura. Pi bura, 3 pi bölü 2 bura, 2 pi də bura. Yəni burada deyir, bax burada aldığı, sinusun aldığı qiymətlər hansıdır? Nə, hansı aralıqda olur? Bax sinus x-in aldığı, bax 3 pi bölü 2-də nə alır? Mənfi 1-dir də, ən kiçik qiymətini alır. Sonra 0-da nə alır sinus? Yəni bax 0 dərəcədə, bu 2 pi-dən, yəni sinus x-ə çəksək xətti, görürük ki 0 alır da. Yəni mənfi 1, 0 ara. Bu sinus x funksiyası 4-cü rübdə aldığı qiymətlər 0-dan kiçik, mənfi 1-dən böyük alır. Bax, bu qiymətləri alır. İndi bu sinus x-in əvəzinə biz bu ifadəni də yaza bilərik də. B-nin indi soruşur da qiymətlərini. Yəni 0,5 üstə gedək B, kiçik bərabərdir 0. Bu da kiçik bərabərdir mənfi 1. Buradan hər tərəfdən 0,5 çıxsaq, mənfi 1 çıxaq 0,5, mənfi 1,5 eləyər. Burada B qalacaq. Burada da 0 çıxaq 0,5, mənfi 0,5. Yəni aldıq nə? Mənfi 1,5, 0,5, mənfi 0,5. Bunlar da daxildir. Buna B variantı. Hansı qiymətlərində kosinus bərabərliyi doğru olar. Burada da, yəni pi 2, 3, yəni 180, 270 dərəcə 3-cü rübdür. Ədəd oxunda göstərək onu. Belə vahid çevrədə. Bu ədəd oxu mənim dilimə yaman düşüb. Vahid çevrə. Kosinus da dedik ki, o absis oxudur. Da bax, kosinus oxu budur. An hansı qiymətlərində parçasının bərabərliyi doğru olar. Bilirik ki, bax, pi buradır. 3 pi bölü 2 də buradır. Pi'də, bax, kosinus neçə alır? Bax, bura mənfi 1-dir. Bura 1-dir, bura mənfi 1-dir. Koordinat oxudur da, vahid çevrədir. Demək, mənfi, burada mənfi 1-dir. Mənfi 1 deyəndə, yəni, bura mənfi 1-dir, amma
Kosinusun aldığı qiymət, yəni 3pi bölü 2-də gərək kosinus oxuna gətirək xətti. Görürük ki, nə alır? 0 alır da. Yəni burada da -1, 0 aralığında olacaq. Yəni kosinus x 3-cü rübdə 0-dan kiçik bərabər və -1-dən böyük qiymətlər alır. -1, 0 aralığı alır da. Yəni bu -1 sizi çaşdırmasın. Bu mənfinin kosinus aidiyyatı yoxdur ki, bu sinusun -1-idir. Yəni 3pi bölü 2-də kosinusun qiymətini tapmaq istəyiriksə, buradan xətt çəkib görürük kosinus x nədir? 0-dır. Kosinus x-in yerinə a-1 yaza bilərik. -1-dən böyük, 0-dan kiçik. Yəni buradan hər tərəfin üstünə 1 gəlsək, -1 üstə gəl 1, 0 eləyəcək. A qalacaq burada, bu da 1. Yəni 1-dən kiçik, 0-dan böyük, 0-1 aralığı bizim həllimiz olacaq. 0-1 E variantı. Əsas dövrünü tapın. Yəni burada nə olursa olsun, əsas x-in əmsalına baxırıq. Yəni x-in əmsalı 3-dür. Demək, sinusundakı 1/4 2pi-dir də. 2pi-ni 3-ə böləcək. Elə olacaq bu da 3-də 2pi. Cavab A variantı. Funksiyanın əsas dövrünü tapın. Burada da 4 var. Yəni 2 sinus bilir ki, əsas tam dövrü 2pi-dir. 4-ə bölsək, o da pi bölü 2 alınacaq. Pi bölü 2 D variantı. Əsas dövrünü tapın. Bax, burada 5-də 1-dir. Yəni, əmsal 5-də 1-dir. Yəni, sinusun 1/4 2pi bölək 5-də 1. 5 burada qalxar surətə. Yəni, 2pi bölək 5-də 1 vuraq 5 deməkdə 10pi olacaq. 10pi-də, yəni 10pi nə deməkdir? Əsas dövrü deyəndə, yəni 10pi-də bir dəfə bir dövr edir. Yəni 10pi olacaq E variantı doğru cavab. Funksiyanın qiymətlər çoxluğunu tapın. Bilirik ki, sinus x-in aldığı qiymətlər -1, 1 aralığıdır. Amma sinus kvadratının həmçinin modul sinus x-in, yəni modul sinus x də həmçinin aldığı qiymətlər nədir? 0-1 aralığıdır. İndi bir dəfə 0-ı verək, yəni sinus kvadratdır da burada. Bir dəfə 0-ı verək, bir dəfə də 1-i. Yəni y bərabərdir. 0-ı versək, 3 vuraq 0 üstə gəl 2 bərabər 2. Kiçik qiyməti 2 oldu. Bir dəfə də 1 versək, 3 vuraq 1 üstə gələk 2 eləyər 5. Yəni 2-5 aralığı bizim funksiyanın qiymətlər çoxluğu olacaq. Bunlar da daxildir. Çünki 0-dan 1-də daxil. 2-5 D variantı. Qiymətlər çoxluğunu tapın. Yəni kosinus kvadrat x-də həmçinin, yəni bunun qiymətlər çoxluğu -1, 1 aralığıdır. Yox, 0-1 aralığı daha doğrusu kvadratı daxil. 0-1 aralığıdır. Bir dəfə 0 versək, yəni -2 alınacaq. Bir dəfə də 1 versək, y bərabərdir. 5 vuraq 1 çıxaq 2. Bu deyiləyər nə? 3. Yəni -2, 3 bizim həllimizdir. Qiymətlər çoxluğudur. B variantı. Funksiyanın qiymətlər çoxluğunu tapın. Yəni fərqi yoxdur burada nə olur, nə ifadə olur olsun. Yəni sinusun bilirik ki, qiymətlər çoxluğu -1, 1 aralığıdır. Bir dəfə 1, bir dəfə -1 qoysaq, bax bunun ifadənin yerinə ümumilikdə y bərabərdir 5 vuraq -1 -5 olar. Bir dəfə də müsbət 5. Yəni 5 vuraq 1 bərabərdir 5. Yəni -5, 5 aralığı. B variantı doğru olacaq. Funksiyanın qiymətlər çoxluğunu tapın. Kosinusda həmçinin, yəni kosinus
x minus pi bölək 6. Yəni burada mötərizənin içində nə yazırlar yazsınlar, dəxli yoxdur. Kosinüsün demək qiymətlər çoxluğu -1, 1 aralığıdır. Əgər üstəgələk 1 ya 5 falan olarsa, orada artıq qiymətlər çoxluğu dəyişəcək. Yəni -1-dən kiçik, -1-dən böyükdür. Yəni bu da bir dəfə qiymətlər çoxluğunu tapında, bu ifadənin yerinə bir dəfə -1, bir dəfə də müsbət 1 qoyaq. Yəni 3 vuraq -1 bərabərdir -3, 3 vuraq 1 bərabər 3. Yəni -3, 3 aralığı bu funksiyanın qiymətlər çoxluğudur. B variantı. A-nın hansı ən kiçik qiymətində sinüsdə A-nın bərabərliyi doğrudur. Ən kiçik qiymətində. Yaxşı. Elə bir ki, sinüs 4x-in aldığı qiymətlər yəni nədir? -1, 1 aralığıdır. Gəlin bir dəfə -1, bir dəfə də 1 qoyaq yerinə. Ən kiçik qiymətini oradan taparıq. Yəni -1 qoysaq yerinə. Sinüs 4x-in əvəzinə -1 yazsam, 3 vuraq -1 bərabərdir A-8. Yəni -3 bərabərdir A-8. A qalsın o isə -8-i sola keçsəm, 8 çıxaq 3, 5 eləyəcək. A bərabərdir 5-ə. A-nın bu 5 qiyməti, bu 1. İndi bir dəfə də sinüs 4x-in yerinə 1 yazaq. Yəni 3 vuraq 1 bərabərdir A-8. Demək, A bərabərdir 3 çıxaq 3 üstə gələk 8. Bu da eləyər 11. Yəni hansı kiçikdir? 5 kiçikdir də. Cavab olacaq E variantı. Yəni həllimiz A bərabər 5-dir. Funksiyanın qiymətlər çoxluğunu tapın. Yəni bunun dedim ki, bunun qiymətlər çoxluğuna heç bir aidiyyəti yoxdur. -1, 1 aralığıdır. C variantı. Burada da yəni kosinüsün aldığı qiymətlər, yəni burada 3-də 2 olsun, ya 100-də 5 olsun, nə dəxli yoxdur. Yəni o təsir eləmir. O aldığı qiymətlər -1, 1 aralığıdır. E variantı. Trigonometrik funksiyalardan hansı qrafik koordinat başlanğıcından keçir? Demək, koordinat başlanğıcından keçən dedik ki, sinüs x funksiyasıdır, bir də tangens x-dir. Yəni ikisi də keçir. Amma burada tangens x 3-də gələk 1-dir. O 1 sürüşdürür onu, yuxarıdan keçir. Yəni əgər 1 olmasaydı, bax belə keçəcəkdi. Ancaq 1 o, yəni bir addım yuxarıdan keçəcək. Yəni tangens. Ona görə bu da deyil də, yəni bu kosinüs x keçmir, yuxarıdan başlayır. Kotangens x də fərqlidir. Kotangens x. Yəni koordinat başlanğıcından keçmir. Bir dənə sinüs x-dir. Y bərabərdir sinüs x. Yəni təxminən belədir də. 2 pi 1/4-dür. Pi düz ortaya düşür. Bunların da yarısı pi bölü 2. Bu da 3 pi bölü 2. Yəni belə. Yəni 2 pi'də 1 alır. 0'da 0 alır sinüs. Pi'də yenə 0 alır. 3 pi bölü 2'də -1 alır. 2 pi'də 0 alır. Bu nöqtələri birləşdirsək, bu bizim sinüs x funksiyasının qrafikidir. Yəni o da görür ki, koordinat başlanğıcından keçir. C variantı. Funksiyanın qiymətlər çoxluğunu tapın. Yəni bax bu ifadənin aldığı qiymət -1, 1 aralığındadır. Bir dəfə -1 yerinə qoyaq. Yəni y bərabərdir 2 çıxaq 5 vuraq -1. -5'i -1'ə vuranda plus 5 olacaq. 2 üstə gələk 5, o da 7. Bir dəfə də 1 qoyaq yerinə. 2 çıxaq 5 vuraq 1. Bu da eləyər -3. Yəni -3, 7 qiymətlər çoxluğu olacaq. A variantı. Funksiyanın qiymətlər çoxluğunu tapın. Bu da demək aldığı qiymətlər -1, 1'dir. Bir dəfə -1 qoyaq yerinə. 7 çıxaq 3 vuraq -1.
bərabərdir, yəni üstə gəl 3 olacaq da 10. Y bərabərdir 7 çıxaq 3 vuraq 1. İndi 7-dən 3 çıxsaq 4 olar. 4, 10 aralı qiymətlər çoxluğu olacaq. Hansı rübdə funksiya hər ikisi azalandır. Demək, bunu bilmək üçün qrafikindən istifadə eləsək daha yaxşı olar məncə. Bax bu bir dəqiqə. Bu sinus x funksiyasının grafikidir. Bax pi-dirsə bura qədər, burada yarısı pi bölü 2-dir də. Pi bölü 2. Demək, pi ilə 2 pi-nin arasında da 3 pi bölü 2-dir. Demək, pi bölü 2 də 1 alır. 3 pi bölü 2 də mənfi 1 alır da. Bax, görsədir burada. Mənfi 1 alır. Pi 2 pi 0 da sinus 0 alır. İndi hansı rübdə funksiyanın hər ikisi azalandır. Azalandır nə deməkdir? Yəni, qiymətləri artdıqca funksiyanın qiymətləri azalır. X-in qiymətləri artdıqca Y-in qiymətləri azalır. Bax, yəni, hər ikisi azalan o hissəsi, bax, görürsünüz, yəni, sinus X-də, bax, budur, azalır burada. Hara qədər? Demək, bu, deyək ki, bu birinci rübdür, pi bölü 2. 90 dərəcədən 1 rüblərdir də, 1 pi, bu ikinci rübdür. Sonra bu üçüncü rüb. Dördüncü rübdə, yəni 3 pi bölü 2, 2 pi aralığıdır. Yəni, dördüncü rübdə budur. Hər ikisi azalan. Bax, burada ikinci rübdə azalır ikinci və üçüncü rübdə sinus x. Bax, sinus x azalır ikinci və üçüncü rübdə. Eləmi? İndi gəlin kosinus x funksiyanın qrafikinə baxaq. Onu əlimizlə də çəkə bilərik. Mən deyirəm, belə daha səliqəli olsun. Yəni, burada da nə olacaq? Bax, bunda azalan birinci, dördüncü rüblər. Azalan hansında olur? Bax, azalır birinci rübdə, ikinci rübdə. Aşağı düşür də, yəni qiymətlər, P-nin dərəcələr artdıqca funksiyanın qiymətləri birdən düşür aşağı, mənfi 1-ə qədər. Sonra başlayır artmağa. Üçüncü, dördüncü rübdə artıb. Demək, birinci, ikinci rübdə də kosinus x. Birinci, ikinci rübdə daha doğrusu. Bunlar azalır. Demək, hər ikisi azalır hansında? Bax, görək, ikinci rüb var da. Demək, ikinci rübdə hər ikisi azalır. İkinci rübdə D variantı olacaq. Hansı rübdə funksiya hər ikisi artandır. Yəni, artandır. Gəlin, elə əlimizlə də çəkək, tez bazar. Bax, bu olsun 2 pi 0. Düz ortası pi'dir. Sonra bunun ortası pi bölü 2'dir. Bunun ortası 3 pi bölü 2'dir. Demək, sinus x'i çəkiriksə, koordinat başlanğıcından başlayır. 0-da 0-da. Pi bölü 2'də 1 alır. 1 tutaq ki, buradır. Sonra pi'də 0 alır. 3 pi bölü 2'də mənfi 1 alır. Mənfi 1 fərz eləyək, buradır. 2 pi'də də 0. Bu nöqtələri birləşdirsək, bu olur sinus x funksiyasının qrafiki. Bu harada artır? Artır, bax, birinci rübdə, bax, bu birinci rübdə. 90 dərəcədən 1 rübdə. İkinci rüb, bu üçüncü rüb, bu da dördüncü rüb.
Artan hissə haradır? Bax, görürük, bucaq artdıqca funksiyanın qiyməti 0-dan 1-ə doğru artır da, artıb orada. Demək, birinci rübdə artır sinus x funksiyası. Bir də orada artır. Bir də artır, şeydə, dördüncü rübdə, burada yenir, dördüncü rübdə görürük ki, mənfi 1-dən 0-a qalxıb. Dördüncü rübdə artıb. Bu sinus x-in artan rübləri birinci və dördüncü rüb. Bəs kosinus x-i də elə burada çəkək. Bax, demək 0-da 1 alır kosinus. Sonra pi bölü 2-də 0 alır. Sonra pi-də mənfi 1. 3 pi bölü 2-də 0. 2 pi-də yenə 1 alır. Yəni, funksiya bunları birləşdirsək, bu olur, y bərabərdir kosinus x funksiyasının qrafiki. Bu bilirsiniz, sinus x funksiyasının qrafiki idi. Kosinus x. Demək, görək harada artır? Burada yendir, burada da yendir. Artır bu iki rübdə, üçüncü və dördüncü rübdə. Demək, hər ikisində dördüncü rübdə artır. Deyək, funksiya hər ikisi artandır. Demək, dördüncü rüb. Cavabımız olacaq dördüncü rüb, o da ki, C variantı. Olarsa, deyir, fx, f mənfi x cəmini deyir, tapın. Onu deyim ki, sinus x tək funksiyadır. Yəni, sinus mənfi x bərabərdir mənfi sinus x. Yəni, mənfi qarşıya çıxır. Kosinus isə cüt funksiyadır. O mənfi əriyir onun içində. Elə kosinus x qalır. Belə. İndi olarsa, deyir, cəmini tapın. Əslində, bunu elə sinus x-ə gətirə bilərik də. Bax, fx. Bunun hər neyiniyək? Fx-i yazarıq, 2-yə vuraq, 2-yə bölək. Bir funksiya ilə ifadə eləyə bilərik də. Bu da olar nə? 2 sinus x, kosinus x, sinus 2x-i verir bizə. Bölə 2. Eləmə. İndi aldıq belə bir ifadə. İndi sinusda bilirik ki, fx, yəni bu elə cüt funksiya, cüt qalacaq. Yəni sinus 2x bölə 2 kimi qalacaq. Burada isə yəni sinus mənfi olduğu üçün mənfi qarşısına çıxacaq. Yəni plus mənfi yaxud minus olacaq da elə sinus 2x bölə 2. Bölə 2. Yəni bu bir-birindən çıxılacaq, 0 olacaq da. Cavab olar B variantı. Yəni, mənə elə gəldi ki, aydın oldu da, yəni x müsbət olanda müsbət olur, elə olduğu ki, mənfi olanda qarşısına mənfi çıxır da. Sinus funksiyası tək funksiyadır dedik. Olarsa nisbətini tapın. Burada yenə də bax, fx buna 2-yə vuraq, 2-yə bölək də. Sinus x vuraq, kosinus x bir funksiyanla ifadə eləyək ki, işimiz asan da olsun. Bu oldu nə? 2 sinus 2x. Bölək 2. Daha doğrusu 2 getdi də bundan. Bölə 2. Fx. Yəni, sinusun elə müsbət halı, elə müsbət halını yazaraq. X bölək 2. Mənfi x olanda isə, yəni, x-in yerinə mənfi yazsaq, mənfi qarşıya çıxacaq da. Mənfi sinus 2x bölə 2. Bunlar ixtisar gedər, mənfi 1 qalacaq. Cavab olacaq E variantı. Sinus mənfi alfa, mənfi sinus alfa olarsa, alfa hansı rübə aid ola bilər? Öncə, bax, bu mənfi alfanı, əslində heç bu önəmli deyil bu. Yəni, mənfi sinus alfa
bərabərdir mənfi sinus alfa. Biz bilirik ki, modul heç vaxt mənfi olmaz da. Yəni, bu sağ tərəfdəki ifadə mənfi sinus alfa nə olmalıdır? Sıfırdan böyük bərabər olmalı. Sıfır da ola bilər, bunlar sıfır ola bilər. Bərabər olmalıdır. Bir o halda bunun mənası olar da bərabərliyin. Yəni, kiçik mənfi ola bilməz. Ancaq bu sinus alfanın qarşısında mənfi olmaq o demək deyil ki, bu ifadə mənfidir. Yox. Yəni, sinus alfa da mənfi ola bilir də. 0-1 aralığında, yəni, tutaq ki, -2-1, mənfi, vuraq -2-1 müsbət eləyir. Yəni, o mənfi 0-dan böyük hal olmalıdır. Bunu da -1-ə vursaq hər tərəfini, işarənin istiqaməti dəyişər. Yəni, bu şərt ödənməlidir. Sinus alfa 0-dan kiçik olanda bu doğru olar. Alfa hansı rübəyə aid ola bilər? Onda da baxaq, görək ki, sinus alfa harada mənfi olur? Hansı rüblərdə? Əgər əzbər bilirsinizsə, xub, bu daha yaxşı. Yəni, o da 3-cü, 4-cü rüblərdə bilirik ki, 3 və 4-cü rüblərdə sinus mənfidir. Yəni, 3-cü, 4-cü bizim cavabımız olacaq. Amma biz gəl onu əgər bilməsəniz də, yəni əzbər yadınızdan çıxsa da, yəni vahid çevrəni çəkirsiniz dərhal, çəkdiniz. Bilirik ki, sinus oxu ordinat oxudur. Bunun mənfi hissəsi harada? Bax, görürük ki, aşağı düşür də, bax, bu bucaqlar ki var. Pi-dən 2pi-yə qədər olan hissədə, yəni sinusun aldığı qiymətlər mənfidir. Aşağıdadır da, yəni. Yəni, burada neçənci rübdür? Bura 3-cü rübdür, burada 4-cü rübdür. 1 buradır, 2 buradır. Hər halda bunları bilərsiniz. Yəni, 3-cü və 4-cü rüblərdə sinus alfa 0-dan kiçik qiymət alır, mənfi qiymət alır. O da cavab olacaq A variantı. Olarsa, alfa hansı rübəyə aid ola bilər? Yəni, kosinus alfa mütləq 0-dan böyük olmalı. Kosinus alfa böyük olmalı 0-dan. Kosinusda alfada 0-dan nə zaman böyük olur? Gəlin, yadımızdan çıxıb fərz eləyək ki, nə vaxt? Yəni, bu sağ 0-dan böyük olmalıdır da, böyük bərabər daha doğrusu. Vahid çevrəni çəkdik. Kosinus oxu budur, apsis oxu. Bunun müsbət hissəsi haradır burada? Yəni ki, bax, bu nöqtə, bu bucaqlar müsbət hissə. Burada 1-ci rübdür, bir də 2-ci rüb. Belə 4-cü rüb. 1-ci və 4-cü rübdə kosinus müsbət alır. Yəni, 1-4 hansıdır, o da A variantı olacaq. Çox rahat, yəni tapa bilərsiniz. Bərabərliklərdə hansılar doğru ola bilməz? Bilirik ki, kosinusda, sinusda qiymətlər çoxluğu -1 aralığı. Bundan kənara çıxanlar bizim demək ola bilməyəcəkdir. Bax, 0,5 ola bilər. Ola bilər, həllimiz deyil. Sinus alfa, bax, kök altında 5-dən təxminən 2 tam neçə çıxır? 2,3-dür bölə 2. Yəni, 1 tam neçə alınır da burada? 1 tam. 1-dən aşdı. Demək, bu ola bilməz. Bu bizim həllimizdir. Biri, kök altında 3 təxminən neçədir? 1,7-dir də, bölək 4. Yəni, 0 tam neçə alınır? Bu ola bilər də 0,1 aralığında yerləşir. Bu aralığa daxildir. Ola bilməz. Yəni, bu həllimiz deyil. Kök altında 5 çıxaq 4. Kök altında 5-dən təxminən 2,3 dedik çıxar. 2,3-dən 4 çıxsaq, bu eləyəcək -1,7. Yəni, -1-i də aşdı o tərəfə. Yəni, bu da ola bilməz də. Ona görə bunu da götürək. Demək, oldu nə? 2, 4. E variantı bizim həllimiz olacaq.
Alfa bucağı 3-cü rübə aiddirsə, ifadəsini deyə sadələşdirin. 3-cü rübdə kosinusu müəyyən eləməliyik də, modulun içini müəyyən eləməliyik ki, mənfidir yoxsa müsbət. 3-cü rübdə bir dənə kosinusa baxaq, 3-cü rübdə. Demək, kosinus 3-cü rüb buradır. 3-cü rübdə kosinusun bilir ki, aldığı qiymətlər bunlardır da. Bax, yəni 3-cü rüb bu bucaqlardan yəni mənfi olur da. Bu hissəsi kosinusun mənfidir. Koordinat oxundan bilirik də. Demək, mənfi olduğunu biləndən sonra modulu ata bilərik. Kosinus alfa minus, əgər bilirsə mənfidir, qarşısına mənfi atmaq lazımdır və modulu atıraq. Bərabərdir. İndi kosinus alfa mənfi, vuraq mənfi, müsbət eləyər. Kosinus alfa, bu da bərabərdir 2 kosinus alfa. Cavab olacaq 2 kosinus alfa E variantı. Alfa 4-cü rübün bucağıdırsa, ifadəsini sadələşdirin. 4-cü rübdə müəyyən eləməliyik, sinus mənfidir, yoxsa müsbət. 4-cü rübdə əlbəttə ki, artıq da əzbər bilmək lazımdır. 4-cü rübdə sinus mənfidir. Yəni, mənfi olduğunu biləndən sonra sinus alfa kiçikdir, bərabərdir 0-dan. Biləndən sonra modulu atsaq, qarşısına mənfi atmalıyıq. Sinus alfa, üstə gələk sinus alfa. Bu da eləyər 0, cavab C olar. Funksiyalardan hansının dövrü var? Yəni, dövrü olan, bax, belə x kvadrat falan olanda dövrü olmur. Yəni, və yaxud x çıxaq sinus, dəyişən əlavə olunursa, dəyişənə vurulursa, yəni, burada dövrü olmayacaq, x kvadrat. Bir dənə dövrü olan E variantıdır, yəni, əmsal vurulur. Bax, bu əmsaldır da, tutaq ki, sinus AX şəklindədirsə, yəni, bu dövrü funksiyadır. Yəni, dəyişənə vurularsa, dəyişən üstünə gəlinərsə, yaxud dəyişənin kvadratı olarsa, bu dövrü olmayacaq. Qiymətlər çoxluğunu tapın. Demək, biz çalışaq bir funksiyaya gətirək. Sinus ya kosinusu əvəzləyək. Sinus kvadrat x-i yazaq belə. 1 minus kosinus kvadrat x-lə əvəzləyək. Bax, bunu əvəzlədim. Bir funksiyaya gətirmək lazım. 3, yəni bu kosinusun əvəzinə 1 minus sinus kvadrat x yaza bilərdik. Vuraq mötərizəyə 3 çıxaq 3 kosinus kvadrat x. Üstə gələk 7 kosinus kvadrat x bərabərdir. Nə alındı? Funksiyamız oldu. Fx funksiyası nə şəklində? 3 üstə gələk 4 kosinus kvadrat x. Yəni, bunun aldığı qiymətlər bilirik ki, mənfi 0-1 aralığıdır. Bir dəfə 0 verək buna. Yəni, fx demək, kosinusa 0 versək, 3 üstə gələk 4 vuraq 0 bərabərdir 3-ə. Bir dəfə də 1 verək, 3 üstə gələk 4 vuraq 1 bərabərdir 7-yə. Yəni 3-7 aralığı bizim həllimiz olacaq. Qiymətlər çoxluğu olacaq. B variantı. Qiymətlər çoxluğunu tapın. Bu dəfə kosinus kvadrat x-i gəlin sinusla əvəzləyək. 5 sinus kvadratı x üstə elə 3 vurulsun. 1 minus sinus kvadrat x-lə əvəzlədim. 5 sinus kvadrat x üstə gələk mötərizəyə vururam. 3 çıxaq 3 sinus kvadrat x bərabərdir. Nə alındı? 5 sinus, bu da 3. 2 sinus kvadrat x olar. Üstə gələk 3. Sinus kvadrat x-in də aldığı qiymətlər nədir? 0, 1 aralığı. Sinus x-in özünün aldığı qiymətlər mənfi 1, 1-dir, amma kvadratı 0, 1 aralıq. Mənfi alınır. Qoyaq bir dəfə 0, bir dəfə 0 qiymətini qoysam, 2 vuraq 0 üstəyə 3 bərabərdir 3-ə. Bir dəfə də 1-i 2 vuraq 1 üstə gələk 3 bərabər 5-ə. Yəni 3-5 aralığı bizim həllimizdir. C.
qiymətlər çoxluğudur. Bərabərdir kök altında 2. Kök altında 2 təxminən nə qədərdir? Sinus alfa üstə gələ kosinus alfa. Kök altında 2 təxminən 1,4-dür də. Hansı ədədin cəmi, yəni bax, biri maksimum 1 olar da, tutaq ki, biri 1 olsa, yəni 1-ə yaxın qiymət olsa, o birisi də neçə olmalıdır ki, yəni bu belə çıxır ki, burada mənfi ola bilməz də. Bu sinus alfanın, kosinus alfanın da aldığı qiymətlər bilirik ki, -1, 1 aralığında. Biri mənfi olsa, bu qiyməti ala bilməyəcək. Demək, ikisi də müsbətdir. İkisi də müsbətdir. Sinus alfanın da, kosinus alfanın da müsbət olduğu rüb hansıdır? Əgər əzbər bilirsinizsə, yəni sinus alfa nədir? Müsbət olduğu rüblər birinci və ikinci rübdür. Kosinus alfanın müsbət olduğu rüblər 1 ilə 4-cü rüb. Demək, indi burada hər ikisi müsbətdirsə, demək, birinci rübün bucağı olacaq da alfa. Yəni, bəlli oldu ki, bunlar müsbətdir. Yəni, birinci rüb bizim həllimiz olacaq. Sonra, burada mənfi kök altında 2. Yəni, buradan da belə çıxır ki, bax, -1,4. Bunun heç biri müsbət ola bilməz. Yəni, biri müsbət olsa, -1,4-ü heç cür ala bilmərik. Yəni, ikisi də mənfidir. İkisi də mənfidir. Ya 0,7-dir biri, biri 0,8, -0,8, o biri -0,6. Yəni, ikisinin cəmi -1,4 eləməsi üçün mütləq ikisi də mənfi olmalı. İkisi də mənfi olanda harada olur? Bax, sinus alfa. Əgər bilmirsinizsə, yəni yenə vahid çevrəni çəkib oradan dərhal tapa bilərsiniz. Yaxşı, çəkək elə, yəni tutaq ki, yadımızdan çıxıb. Sinusdan sinus budur. Bunun aldığı mənfi qiymətlər aşağıdadır da, yəni bax bu aralıqdır. Bu da ki, neçə? 3-cü rüb və 4-cü rübdür. Demək, sinusun aldığı 3 və 4-cü rüblərdir. Kosinus bəs, kosinus oxu da budur da. Kosinusun da aldığı mənfilər buradır. Yəni, bura haradır? 2-ci rüb və 3-cü rüb. 2 və 3. Demək, sinus x-i mənfini ikisi də olur. Yəni, 3-cü, 4-cü rübdə kosinus x mənfini alır. 3-cü, belə 2, 3-cü rüb. İkisinin də 3-cü rübdə mənfidir. Yəni, ikisi də mənfi olması üçün ikisi də, yəni 3-cü rüb bucağı olmalıdır. O da A variantı. Beta 4-cü rübün bucağı olarsa, deyir ifadəsini sadələşdirin. Yəni, sinuslar və kosinuslar. 4-cü rübdə sinus 1, 2 mənfidir. Kosinus müsbətdir. Onda, bax, sinus yazaq. Sinus beta. Sinus beta mənfidir dedik 4-cü rübdə. Demək, modul daxilindəki ifadə mənfi olduğunu biləndə o qarşısına mənfi atıb modulu atarıq. Sinus beta olar. Kosinus beta üstə gələk. Kosinus beta müsbətdir. Elə olduğu kimi çıxar. Amma burada hasil yenə 0 eləyəcək də. Bu 0 oldu. 0 vuraq 2 kosinus beta. Yəni 0 olar. Cavab E variantı. İkinci rübün bucağı olarsa, yəni ikinci rübdə sinus ikinci rübdə müsbətdir, kosinus ikinci rübdə mənfidir. İkinci rübdə. Demək, bildik ki, sinus müsbətdir, kosinus mənfidir. İndi sinus beta minus, bax, sinus müsbətdir. Müsbət olduğu üçün elə olduğu kimi çıxıram, amma qarşısında mənfi var da. Burada da kosinus beta minus kosinus beta mənfi olduğu üçün qarşısına mənfi atmalıyım, modulu atıram. Yəni, buradakı mənfinin ona dəxli yoxdur.
Düzdür, yəni bu 0 eləyir, onsuz da onu da 0 eləyəcək. Bərabərdir. 0 vurulsun, bu cəm üstəgəl olacaq da 2 kosinus beta. Bu bərabərdir 0-a, E variantı. Qiymətlər çoxluğunu tapın. Yəni sinus x-in aldığı qiymətlər bilirik ki, -1, 1-dir. Qoyaq yerinə yazaq. Yəni bir dəfə 5 çıxaq, sinus x-in yerinə -1 yazıram. Yəni bu olacaq nə? Kök altında 6. Bir dəfə də 5 çıxaq 1 yazıram. Bayaq -1 yazmışdım. İndi çıxaq 1 yazıram. Bərabərdir. Kök altındadır. O da 2. Yəni 2 kök altında 6 olacaq da həllimiz. Qiymətlər çoxluğu oldu bu. Kiçikdən böyüyə yazırıq da. Qiymətlər çoxluğunu tapıb, bunda onun kimi, yəni kosinusun yerinə bir dəfə -1 yazaq. 5 çıxaq -1, 5 üstə gəl 1 deməkdir. Bir dəfə də 5 çıxaq 1. Yəni kök altında 4, ondan o da 2 çıxar kök, yəni 2 kök altında 6 oldu yenə. E variant. Ədədlərini müqayisə edeyim. Yəni bu ədəd oxumu belə vahid çevrəmiz. Sinus 5. A bərabərli sinus 5. Dərəcə verməyibsə, demək o radiyandır. 57-yə vuraq. 250, o da 21, 271 dərəcə olacaq da sinus 271 təxminən. -271 də, yəni 270-dən sonra 4-cü rübə düşür də, 270 buradır, 360 buradır. 4-cü rüb burada, bura 4-cü rübdür. Burada sinusu bilmək lazımdır ki, mənfidir, müsbət. Sinus oxu budur. Görür ki, sinusu burada neçə alır? Mənfi alır da qiymət. Yəni, bura A mənfidir. Sonra C 0-dır. B-yə baxaq, sinus 5 dərəcə. 5 dərəcədəki, yəni birinci rübdür də. 5-dən 90-a qədər. Belə 0-dan 90-a qədər. 5-də bura düşür. Burada da, yəni, müsbət qiymət alır. Demək, B-də müsbətdir. Onda C B-dən kiçik olar, A-dan böyük olacaq. Və yaxud tərsinə. Yəni, C B-dən kiçik, A-dan tərsinə yazdım. Belə. Yəni, görə hansı variant var? A-dan böyükdür də. A demək C, həmdir budur. B variantı. Funksiyanın qiymətlər çoxluğunu deyir, tapın. Bunu sadələşdirək. Y bərabərdir. Kosinus x üstə gələk. Sinus x. Kotangis x-i yaza bilərik də biz. Kosinus x bölək sinus x. Bunlar ixtisar gedər. Kosinus x üstəyə kosinus x, 2 kosinus x. Yəni, biraz sadələşdi funksiyamız. Amma nəzərə almaq lazımdır ki, burada kotangis x var. Kotangis x-in təyin olanmadığı nöqtələr var. Onu yadımızda saxlayaq. İndi bunu bu funksiyanın qiymətlər çoxluğu nədir? Tapırda kosinus x-in aldığı qiymətlər -1, 1 aralığıdır. Bir dəfə -1 versək, olur nə? Yəni, -2 olacaq da. Bir dəfə də 1 versək, yəni kosinus x-in yerinə 2 olacaq. -2, 2. Baxırıq ki, burada 2 variant var. -2, 2. Yəni, əgər bilirik ki, bax, kosinus 1-i və -1-i harada alır? 0 dərəcə və 180 dərəcədə. 0 və pi-də də. Burada da, bu nöqtələrdə də kotangis təyin olunmayıb.
Ona görə bunları daxil eləyə bilmərik. Yəni daxil olmayacaq. -2, 2, yəni E-ni götürsək səhv olar. D variantı doğru cavab olacaq. Qiymətlər çoxdur. Burada da tangens var. Tangensin də təyin olunmadığı nöqtələr var. O da harada? Demək, tangeslər pi bölü 2, 3 pi bölü 2-də təyin olunmayıb. Yəni, o məxrəcində kosinus yoxdur. Kosinus 0 alındığı nöqtədə də belə deyək. Pi bölü 2 və 3 pi bölü 2-də təyin olunmayıb. İndi funksiyanın qiymətlər çoxluğunu tapın. Yenə y-i burada funksiyanı sadələşdirək. Sinus x üstə gələk. Kosinus x vuraq. Tangensi yazarıq. Sinus x bölək kosinus x. Bunlar ixtisar gedər. Olacaq 2 sinus x. Yəni, ümumiyyətlə, bu tapşırıqlarda mütləq əvvəlki, yəni verilən şərtdə tapşırıqda ki, nəzərə almaq lazımdır. Verilən, yəni halı nəzərə almaq lazımdır. 2 sinus x, yəni -1, 1-dir də, bir dəfə 2, bir dəfə də -2 olacaq qiymətləri. Yəni, -2, 2. Ancaq burada da sinus x-in aldığı qiymətlər 1 və -1 deyil, -1, 1. Bunu da alır neçədə? Pi bölü 2-də və 3 pi bölü 2-də. Tangens x-də həmin nöqtələrdə təyin olunmayıb. Ona görə bunları daxil oldu ki, yəni bunu yaza bilmərik. Bunu daha doğrusu B variantını seçəcək. Yəni, -2, 2 daxil deyil. Funksiyanın qiymətlər çoxluğunu tapın. Bu şəkildə veriləndə, uşaqlar, demək, ilk bərabər A sinus x üstə gələk B kosinus x şəklində verilirsə, yəni bunun aldığı qiymətləri, bax belə, yəni plus minus kök altında a kvadrat plus b kvadrat düsturu ilə tapılır. Yəni, mənfisindən müsbətinə qədər. Yəni, burada da bax, bucaqları eynidir, mütləq eyni olmalı. Və trigonometri funksiyalar da fərqli. Əmsallarına baxırıq. Əmsalları kvadratları cəmi. Yəni, olacaq. Yəni, bizim qiymətlər çoxluğumuz. Plus minus kök altında demək 5-in kvadratı üstə gələk 12-nin kvadratı. Bərabərdir. Plus minus demək 25 üstə gələk 144. 169 eləyər. Bundan da 13 çıxar. Yəni, həllərimiz funksiyanın qiymətlər çoxluğu olacaq. -13-dən 13-ə. Bunlar da daxildir. Cavab olacaq E variantı. Yəni, bu şəkildə gördünüz, qiymətlər çoxluğu soruşulursa, mütləq bu düsturdan istifadə edin. Bax, yenə həmin şəkildədir, görürsünüz, yəni qiymətlər çoxluğu nə olacaq? Plus minus 9-un kvadratı üstə gələ 12-nin kvadratı. 81 üstə gələ 144. 221 eləyər, ondan da 11 çıxacaq. Yəni, -11, 11. Bizim həllərimiz olacaq. 225 daha doğrusu. 15 daha doğrusu. 15. -15, müsbət 15. C. Ədədlərini müqayisə eləyək, dərəcə ilə verilib hamısı. Bir dənə kosinus 87. Onu deyim ki, çevirmə düsturlarını yəni sonra keçəcək yəqin ki. Elə yəni kosinus 87 dərəcəni biz sinusla əvəzləyə bilərik. Yəni sinus 90 dərəcə çıxılsın 87 kimi yaza bilərik. Bu da nəyə bərabərdir? Sinus 3 dərəcəyə. İndi biz müqayisə eləməliyik. Sinus 1, sinus 2 dərəcə, sinus 3 dərəcə. Bilirik ki, 3 dərəcə. Bilirik ki, sinus birinci rübün bucaqlarında, birinci rübdə artır da sinus. Artan funksiyadır. Yəni, sinus 1 ən kiçiyidir. A kiçik olacaq B-dən, o da kiçik olacaq C-dən. Və yaxud tərsinə C
böyükdür B-dən, o da böyükdür A-dan. Görə hansı variant var? A B-dən kiçik, o da C-dən D variantı. Bax, görürük, 1 dərəcə, 2 dərəcə, 80, sinusu da bax, çevirmə düsturundan istifadə eləsək, yəni sinus 87-ni kosinus 90 dərəcə çıxaq 87 ilə əvəzləyə bilərik. Bu da eləyər kosinus 3 dərəcə. Yəni kosinus 1 dərəcə, kosinus 2 dərəcə, kosinus 3 dərəcə. Bax, vahid çevrədə onu görə bilərik də, artanda azalandı. Bu birinci rübə bucaqlarıdır. Birinci rübə baxaq. 0, bu da pi böl 2. Burada kosinusdan söhbət gedir də, kosinus budur. Demək 0-da 1 alır da kosinus, 1 alır. Pi böl 2-də 0 alır. Demək, nə olub? Azalıb da. Demək, bucağı bir dəqiqə, hədə azalıb da, yəni. Bax, daha kiçik bucaqlarda, yəni daha böyük qiymət alır. 0 dərəcədə 1 alır. 90 dərəcədə bucaq artdıqca bu daha kiçidir, 0 alır. Demək, azalandı, kosinus azalandı. Yəni A B-dən böyük olacaq. O da C-dən. A B-dən böyük, o da C-dən B variantı. Qiymətlər çoxluğunu tapın. Sinus x dedik ki, modul x-in də qiymətlər çoxluğu o kvadratı kimi 0-1 aralığıdır. İndi, yəni qoysaq da məxrəc 0 ola bilmir. Yəni 0 da qoysaq, 1 də qoysaq. Ona görə bir dəfə 0 qoysaq, 8 bölək 1, 8. Bir dəfə də 1 qoysaq, 1 üstə gəl 1, 2, 8 bölək 2 bərabərdir 4. Yəni 4, 8 qiymətlər çoxluğu olacaq. C variantı. Qiymətlər çoxluğunu tapın. Bax, burada da yenə bunun aldığı qiymətlər 0,1-dir. Bir dəfə 0 versək, 21 bölək 7 çıxaq 4 vuraq 0. Yəni 21 bölək 7, o da eləyər 3. Bir dəfə də 1 verək, 21, 7 çıxaq 4 vuraq 1. Bərabərdir 21 bölək 7 çıxaq 3. Çıxaq 4. Yəni bunu 3 alınır. 21-i 3-ə böləndə 7 alınacaq. Yəni 3, 7 qiymətlər çoxluğu olacaq. A variantı. Kosinus alfa 3-də 1, beta 5-də 1, gamma 2-də 1 olarsa, alfa, beta, gamma iti bucaqlarını müqayisə edir. İti bucaq sözün burada təsadüfən deyilməyib. Yəni, bununla müəyyən eləmək olur ki, bu birinci rübun bucağıdır. Yəni, 90 dərəcədən kiçik bucaqlardır da birinci rübun bucağı. Biz onda gəlin belə eləyək. Ədəd ox, belə vahid çevrə ilə həll eləməyə çalışaq bunu misalı. Yaxşı. Birinci rübdə aydın oldu ki, birinci rübə bucaqlarıdır. Bax, bu kosinus oxu deyilmi? Kosinus ox alır nə? Bax, bura 0-dır, bura 1-dir də. Aldığı qiymətlər bunlardır. Kosinusun aldığı qiymətlər. Demək, 2-də 1, 5-də 1, 3-də 1. Yəni, 2-də 1 ən böyüdür. Sonra 3-də 1 gəlir, sonra 5-də. 2-də 1, bax, yəni yarısıdır. 0-dan 1-in yarısı. Kosinusun aldığı qiymətlər də bunlar. Bax, o həmin bucaq hara düşəcək? Yəni, həmin bucaq budur da, bax, bu bucaqdır. Nə idi? 2-də 1 olan gammadır. Gamma. Sonra gəlir 3-də 1-də. Ondan 2-də 1-dən biraz kiçik 3-də 1-dir. Ən kiçiyi 5-də 1. Məxrəci böyük olan ən kiçikdir. 3-də 1 gəlir, yəni onun solunda. Yəni, ikinci bucaq 3-də 1-ə uyğun hansı bucaqdır? Yəni, alfa bucağı. Demək, alfa bucağı da bax, budur da.
bu alfa bucağı görürük ki qammadan böyükdür də. Demək, qamma ən kiçik idi, sonra gəlir alfa, sonra 5də 1 olan da ən böyük, yəni 5də 1 də daha solda olacaq da. Yəni o bucaqda nə olacaq? Daha böyük olacaq. Böyük olacaq. Bəs niyə kiçik yazdım mən? Bir dəqiqə, qamma kiçik idi. Alfa ondan da böyükdür. Bəli, ondan böyükdür. Tərsinə yazdım. Alfa ondan böyükdür. Ən axırıncı o 5də 1 aid olan beta da daha böyükdür. Beta demək daha böyükdür. Buradakı hansına uyğun gəlir? D variantına uyğun gəlir. Yəni, güman edirəm, başa düşdünüz. 2də 1, 3də 1 onun solundadır, 5də 1 ondan da soldadır da. Yəni, qaldırıq yuxarı, görür ki, ən böyük bucaq elə betadır, ən kiçik də qammadır. Alfa isə ortadadır. Tapdıq. İfadəsini sadələşdirin. Modulda verib. İndi biz bunu sadələşdirmək üçün modulu atmalıyıq. Modulu atmaq üçün də gərək bilməliyik ki, bunun içindəki ifadə mənfidir, yox müsbətdir. Yəni, onu nə cür bilərik? Bax, onu nədən bilərik? Baxın, kosinus alfanın aldığı qiymətlər bilir ki, nədir? Mənfi 1, 1 aralığıdır. Bax, 1 versək, müsbət alır. Mənfi 1 versək, 0 olur. Yəni, burada nəyi görürük ki? Görürük ki, burada mənfi almır da. Birinci, yəni müsbət ədəddir. Nə qədər özümüzü çalışsaq da, neynəsək də kosinus alfa mənfi 1-dən elə bir ki, kiçik qiymət almır ki, bunu mənfiyə yendirək. Yəni, mənfi olmur. Həmçinin də, bax, bu. İndi bu birisinə bax. Bu, bəlli oldu ki, müsbətdir. Kosinusa mənfi 1 verəndə 2 olur. Müsbət 1 verəndə 0 olur. Demək, bu da müsbət olmur. Nə qədər çalışsaq da müsbət olmur, mənfidir. 0 ola bilir. Yəni, bu ifadə daha doğrusu müsbətdir, mənfi ola bilmir. Bu da mənfi ola bilmir. 1 çıxaq kosinus alfa. Mənfi 1-i verəndə 1 üstə gəl 1, 2 olur. 1-i verəndə 1 çıxaq 1, 0 olur. Mənfi alınmır. Demək, ikisi də müsbətdir. İkisində müsbət olun biləndə artıq modulu ata bilərik. Olduğu kimi də yazacaq. Kosinus alfa üstə gələk 1 çıxaq kosinus alfa. Yəni, kosinus alfalar gedər, o da olar 2. Yəni, sadə və maraqlı misal idi. Demək, keçək 50-yə funksiyanın qiymətlər çoxluğunu tapın. Qiymətlər çoxluğu. Bunu nə cür taparıq? Bunu biraz fərqli işləməmiz lazım. Yəni, bax, burada elə bir ki, kvadrat üçhədli şəklində, natamam kvadrat üçhədlidir. Kosinus x-ə bir t desək, elə bir alınır nə? Y bərabərdir t kvadrat minus t. Üstə gələk. Bu şəkildə alındı da. Bunu tama çevirmək üçün, yəni, 2 vuraq 2də 1 yaza bilərik də bura. 2də 1 t hasili. Yəni, o birisi də 2də 1-in kvadratıdır. T 4də 1 kimi əlavə eləyib 4də 1 çıxarıq. Yəni, bunu tam kvadrata gətirsək, t minus 2də 1-in kvadratı olacaq bu. Çıxaq 4də 1. Yəni, biz kvadrat üçhədlinin ən kiçik qiyməti, ən böyük qiyməti. İndi burada qollar yuxarıda parabolanın ən kiçik qiymətindən söhbət gedəcək. O da hansıdır? Mənfi 4də 1. Yəni, gəlin bu t-ni də qoyaq yerinə. Bax, kosinus x çıxaq 2də 1 kvadratı çıxaq 4də 1. Yəni, bu qiymətlər çoxlu ən kiçik qiymətini də axtarıram da. Kosinus neçə olanda bu ən kiçiyi alar? Yəni, bilir ki, kvadratın ən kiçik qiyməti 0-dır. Yəni, kosinusun 2də 1 qiymətində bu ən kiçik qiymət alacaq. Neçə alacaq? Mənfi 4də 1. Yəni, ən kiçik qiymətini tapdıq ki, mənfi 4də 1-ə bərabərdir. Müsbəti tapmaq üçün elə mənfi 1-i qoysaq yerinə, kosinus x-in aldığı
qiymətləri birlikdə mənfi 1, 1-dir. Yəni, mənfi 1 ya müsbət 1 qoyanda ən kiçik qiyməti ala bilmirik. Ona görə nə edirik? Ən kiçiyini tapdıq. Ən böyük qiymətini tapaq. Ən böyük qiymətdə bu mənfi 1-də olacaq. Yəni, y bərabərdir. Mənfi 1-in kvadratı çıxaq. Mənfi 1 bərabərdir. Yəni, 1 üstə gəl 1 bərabərdir 2. Yəni, alacaq qiyməti neçə? Mənfi 4-də 1, 2. Bu, ən böyük qiyməti 2-dir. Ən kiçik qiyməti mənfi 4-dür. Yəni, biraz fərqli üsulla kiçik qiyməti tapdıq. Funksiyanın əsas dövrünü tapın. Bunu demək sadələşdirməmiz lazım. Necə sadələşdirərik? Bərabərdir yazaq. Bax, sinus 3x, kosinus 3x-i çıxartsaq mötərizə xaricinə. Burada sinusun kvadratı qalacaq. Üstə gələk. Burada da kosinusun kvadratı 3x qalacaq. Bu 1 verəcək bizə. Alacaq bunu. Bu da bərabərdir. Bunu da ki, 2-yə vurub 2-yə bölərik. Bu da nəyin düsturudur? Bax, bu hasil vuruqlar demək, sinus 2 alfa düsturudur da. Yəni, sinus 2 vuraq 3x, 6x. Yəni, sinus 6x. Bu 2 də buna daxildir da. Bölək 2-yə. Yəni, aldıq funksiyanı bu şəkildə. Bunun əsas dövrünü tapmağa nə var ki? Yəni, 6-dır. Əmsala baxırıq. X'in əmsalı 6-dır. Sinusun tam dövrü 2pi-dir. Bölək 6-ya. Bu da eləyər. 2-yə xçələsən pi bölək 3. Yəni, pi bölək 3 D variantı doğru olacaq. Ala biləcəyi natural qiymətlərin deyir cəmini tapın. Bu şəkildə verəndə onun qiymətlər çoxluğunu tapaq elə. Demək, qiymətlər çoxluğunu nətər tapırdıq? O, əmsalların, kvadratların cəmini, yəni plus minus 3-ün kvadratı 9, 2-nin kvadratı 4. Kök altı plus minus kök altında 13. Yəni, mənfi kök altında 13-dən 13-ə qədər. Kök altında 13-ə qədər. Qiymətlər çoxluğudur. Natural qiymətlərin cəmi. 13-dən təxminən 4 tam neçə çıxır da kök? 4 tam, mənfi 4 tam, bilmirəm də, 4 tam onda 3, nə bilim neçəsə də fərqi yox, önəm daşımır. Yəni, bir bəllidir ki, 4 yox, 3 tam, üzr istəyirəm. 3 ilə 4 tam arasında yerləşir də, 3 tam onda 3 olsun, 3 tam onda 4 olsun, fərqi yoxdur. Yəni, aldığı qiymətlər budur. Burada da hansı naturallar var? Mənfilər olmayacaq. 0-dan sonra, yəni 1, 2 və 3 var da. 1, 2 ala biləcək natural qiymətlərin cəmi tam. Bunların cəmi eləyər 6. Bərabərliklərdən deyir, hansılar doğru ola bilməz? Sinus alfa 1 bölək kosinus 10 dərəcə. Kosinus 10 dərəcə. Bax, bilək ki, kosinus 0 dərəcədə 1-ə bərabərdir. 10 dərəcə, indi 0,8 mi falan mı, təxminən də ona bərabərdir. Yəni, bax, sinus alfa bərabərdir. 1 bölək 0,8 götürək. Təxminən 0,9 ya 10,9, 10,8, bax belə. Yəni, bu nəyə bərabərdir? 10 bölək 9-da, yəni 1 tamı aşır da qiymət. Sinus alfanın aldığı qiymətləri bilirik ki, mənfi 1 aralığıdır. Yəni, bu ola bilməz də, bu ötəcək. Yəni, bu bizim cavabımızda ola bilməzləri axtarırıq. Sinus alfa, bax, bu müsbət, bu da müsbət. Cəmləyəndə məxrəc sürətdən böyük olacaqdır. Böyük olanda, yəni 0-1 aralığı düşür də. 0-1 aralığına düşdüyü üçün bu ola bilər, 2 ola bilər.
Bura bax 82, 81 bilirik 3 üstü 4-dür. Yəni 3-dən böyükdə 3,4 təxminən, yox 3,1 fərz eləyək bu düşür də, çıxaq 4. Bu da 0,9, yəni düşür 0,1 aralığına düşür. Demək bu da ola bilər, 3 də ola bilər. Sinüs alfa plus m, demək mn hasili 1-dirsə nə deməkdir? Bunlar qarşılıqlı tərs ədədlərdir də. Yəni biri m-dirsə, o biri m plus n-dir. Yəni m plus n-i biz Koşit teoreminə görə bilirik ki, nəyə bərabərdir? Belə həmişə müsbətdirlərsə 2-dən böyük bərabər qiymət alır. Yəni biz bilirik ki, sinüs alfa cəmi burada yazıb şeydir. Sinüs alfaya bərabərdir. O da 1-dən böyük qiymət ala bilməz axı. Və m plus əgər mənfi olduqda isə mənfi 2-dən kiçik qiymətlər alır. Yəni biz də bilirik mənfi 1-dən kiçik qiymət almırsınız. Bu ola bilməz. D variantı da həllimizdir. Dördüncü də bizim həllimizdir. Buna baxaq. Sinüs alfanı çarpaz kosinüs alfaya vuraq. 5-ci də. Olacaq nə? Sinüs alfa, kosinüs alfa bərabərdir 0,6. Bərabərliyin sağ və sol tərəfini 2-yə vuraq. Burada nə alındı? Sinüs 2 alfa alındı mı? Burada isə 1,2. Sinüs alfa nə vaxtdan 1-i aşmış? Yəni ola bilməz də. 1-i aşa bilməz onun qiyməti. Mənfi 1 aralığıdır. Burada 2 olmur, 100 olsun, dəxli yoxdur. Yəni fərqi yoxdur. Mənfi 1 aralığına düşməli. Düşmürsə demək ola bilməz. 5-ci də bizim həllimizdir. 1, 4, 5 D variantı. Funksiyanın qiymətlər çoxluğunun daxil olan ən böyük ədədi tapın. Demək, bu cür olanda nəzər eləyirdik. 5 ilə 12 kvadratları cəmi kimi yazırdıq da. Müsbətini götürərik də. Yəni, müsbəti bizim həllimiz olacaq. Ən böyük ədəd. Yəni, 5-in kvadratı 25, 12-in kvadratı 144. 169 eləyər. Bu da olacaq 13, müsbət 13. Ən böyük ədədimiz 13 olacaq. Yəni, həllər çoxluğu, qiymətlər çoxluğu mənfi 13, 13-dür. Ən böyüyü olacaq 13-dür. A parametrin neçə tam qiymətində bərabərliyi ödənər? Demək, bunu kvadrata yüksəldək. 1 üstə gələk 2a plus a kvadrat. Bunları da sola keçirdək. Çıxaq 1, çıxaq a sinus x bərabər 0. Demək, a kvadrat bu 1 ilə 1 islah olar. A kvadrat qaldı nə? 2a minus a sinus x. Oradan da a-nı çıxartsam mötərizə xaricinə 2 minus sinus x olar da bərabərdir 0. Buradan a-nı çıxarsam mötərizə xaricinə a üstə gələk 2 minus sinus x qalar da bərabərdir 0. Demək, a bərabərdir 0, bu 1. Bir də, yəni bunu da 0-a bərabərləyək. A üstə gələk 2 minus sinus x bərabər 0. Buradan a üstə gələk 2 bərabərdir sinus x, eləmi? Sinus x-in aldığı qiymətlər bilirik ki, mənfi 1, 1-dir də. Bir də, demək, bu a plus 2 1 ilə 1 arası olacaq da qiymətləri. Demək, 1-dən kiçik bərabər, mənfi 1-dən böyük. Hər tərəfdən 2 çıxsaq, olacaq mənfi 3. Burada da nə qalır? A, yəni 1-dən 2 çıxanda mənfi 1. Mənfi 3, mənfi 1 aralığına tam ədədlər hansılardır? Mənfi 3-dür, mənfi 2-dir, mənfi 1-dir. 3-dənsə bu, bir dənə də 0. Yəni 4 neçə tam qiymətində deyir? 4 olar da. Cavabımız 4 olacaq. 7 olarsa, kosinüs alfa ifadəsinin qiymətini tapın. Modulsa, demək, biz bilməliyik ki, bunun içi mənfidir, ya müsbət. Kosinüsün aldığı qiymətlər bilirik 1 və mənfi 1-dir. Yəni, neynəsək də
mənfi alınacaq da. Bilinir ki, bu işarə mənfidir. Çünki mənfi 1 qoysaq, mənfi 6 eləyər, müsbət 1 qoysaq, mənfi 4 eləyər. Hər ikisində mənfi. İndi burada mənfi 1 qoysaq, müsbət 4 eləyəcək. 1 qoysaq 2, yəni ikisində də müsbət olacaq. Biləndə ki, mənfidir, qarşısına mənfi qoyuruq və yaxud bunları tərsinə yazıb modulu atırıq. 5 çıxaq kosinus alfa. Üstə gələk. Tərsinə deyəndə yerlərini dəyişirik də. Burada da müsbət olduğu üçün elə atırıq modulu. 3 olduğu kimi də yazırıq. Bərabər deyil 7. Buradan nə aldıq? Sinus alfa, kosinus alfanın. 5-in üstə 3 gələndə 8. Buradan da mənfini çıxarsaq mötərizə xaricində. Bunu sinus alfa üstə gələk kosinus alfa kimi yazarıq. İşarələri dəyişdi. Bərabərdir 7. Bunu cəmi sağa, 7-ni sola keçirsəm, 8 çıxaq 7 bərabərdir sinus alfa üstə gələk kosinus alfa. Demək, bu nəyə bərabər imiş? 1-ə bərabər imiş. Elə onu soruşurdu. Tapdıq ki, 1-ə bərabərdir. A parametrin neçə qiymətində funksiyanın əsas dövrü pi bölü 5 olar. Demək, x-in əmsalına baxırıq. Əmsalı a kvadrat minus 15-dir. Bilirik ki, nəyə bərabərdir? Sinusda, yəni 2 pi-dir də tam dövrü bölürük modulda əmsalına. Modulda demək, a kvadrat minus 15-ə böləcək. Bunların mənası yoxdur. Yəni, buna bərabər olmalı. Bu da deyir, pi böl nəyə bərabərdir? 5-ə bərabərdir. Əsas dövrü. Piləri ixtisar eləsəm, bu çarpaz vurular bura 5-də 2-yə. Yəni, alarıq belə bir ifadə. A kvadrat çıxaq 15. Bir dəqiqə. A kvadrat çıxaq 15 bərabərdir 10-a. Bir dəfə bunun müsbətini götürək. A kvadrat çıxaq 15 bərabər 10. Yəni, a kvadrat bərabər 25. A bərabər plus minus 5. Bir dəfə müsbət, bir dəfə mənfi halı. Sonra, bir dəfə də bunun mənfisinə baxaq. Mənfi, yaxud yerlərini dəyişək. Yaxud da elə a kvadrat minus 15 bərabər mənfi 10 yazaq. Buradan da a kvadrat bərabərdir. 15 çıxaq 10 eləyəcək 5. Yəni, a bərabər olacaq plus minus kök altında 5. Bu plus minus kök altında 5, bu da plus minus 5. Neçə qiymətin? Demək, 4 dənə qiymət aldı da. A parametrin neçə qiymətində funksiyanın əsas dövrü pi bölü 3 olar. Yenə də bax, əmsalı a kvadrat minus 30-dur. Biz əsas dövr demək nəyə bərabərdir? 2 pi, kosinusda da 2 pi'dir də bir tam dövr. Bölək, onun əmsalı, ikisinin əmsalı. A kvadrat minus 30, yəni modulda özdə. Bərabərdir. Nəyə? Pi böl 3-ə. Piləri ixtisar eləyərik. 3 2-yə vurular. Bu da cəm 1-ə vurulacaq da. A kvadrat minus 30 da 1-ə vurulacaq. Yəni, olacaq nə? A kvadrat minus 30 bərabərdir 6-ya. Bir dəfə müsbətini götürək. A kvadrat minus 30 bərabər 6. A kvadrat 36. A bərabər plus minus 6. Bir dəfə də a kvadrat minus 30 bərabər mənfi 6 götürək. Demək, a kvadrat bərabərdir, müsbət 24, 4 bura 6 kimi yazsaq, buradan a bərabərdir, plus minus 2 kök altında 6. Yəni, 2 dənə burada, 2 dənə burada. Neçə deyir qiymətində? 4 dənə qiymət oldu. Funksiyalar üçün uyğunluğu müəyyən edin.
əsas dövrü nəyə bərabərdir? Tapmaq lazımdır hər biri üçün. Hə, yaxşı. Bu birinci. Yəni 2 sinus 3x. Əmsal 3-dür də. 2 pi bölək əmsalı 3-dür. 3-ə bölsək 3-də 2 pi. Yəni 3-də 2 piyə bərabərdir E variantı. Yeni yazdıq bura. Hamısı əsas dövrüdür. Yəni bir dənə ona bərabərdir. Sonra ikinciyə baxaq. İkinci daha doğrusu. Y bərabərdir 3 sinus kvadrat x. Yəni bunu əsas dövrünü tapmaq üçün bunun dərəcəsini azaldaq. 3 vurulsun 1 minus kosinus 2x. Üstünə çevirdik. Demək, əmsal oldu 2. Daha ehtiyac deyil. Yəni, əmsal 2 oldu. Onda nə olacaq əsas? Belə dövrü 2 pi bölək 2. Yəni, pi. Pi'yə bərabər oldu. A variantından bura yazaq. Kosinus kvadrat 3-cüdə y bərabərdir. Kosinus kvadrat 3x. Bunu da çevirsək düz nədir? Dərəcəsini aşağı salsaq 3x. Alfanın yerinə 3x-dir. Yəni 2-yə vursaq 6x olacaq. Kosinus 6x. Bölə 2. Demək, əmsal 6 oldu. Demək, 6-ya böləcəkdə 2 pi-ni. 2 pi-ni 6-ya bölsək, pi bölək 3, yəni 60. O da B variantı olar. Oldu nə? YAB. Burada da əsas dövrünü tapmaq lazımdır. Birincidə verib nə? Y bərabər 2 kosinus 5x. Yəni, əmsal oldu 5. Yəni, 2 pi-ni 5-ə bölərik. 5-də 2 pi alınacaq. 5-də 2 pi E variantı. İkinciyə baxaq. Kosinus kvadrat x dərəcəsini azaldaq. Y bərabərdir. 3 vurulsun. 1 üstə gələk kosinus 2x bölək 2. Yəni, əmsal oldu 2. Yəni, 2 pi-ni 2-yə bölsək, pi qalar. Demək, A variantını bura. Sinus kvadrat 5x. Onu da belə dərəcəsini azaldaq. Dərəcəsini azaltsaq, 1 minus kosinus 2 vuraq 5x-də 10x. Bölə 2. Demək, əmsal oldu 10. 2 pi-ni 10-a bölsək, 2-yə ixtisar eləyərik, pi bölək 5. D də bura uyğun gələcək. Yenə qiymətlər çoxluğunu tapmaq lazımdır. Sinusun bilirik ki, qiymətlər çoxluğu -1 aralığıdır. Əmsalı neçə olursa olsun, yəni -1 aralığıdır. Bir dəfə -1 qoysaq yerinə, alarıq nə? 2 vurulsun -1, -2, bir dəfə də 2 vuraq -1, 2. Yəni bu aralıqdan olacaq qiymətləri. Bunlar da daxildir. -2, 2, C variantı. Bu olacaq. Demək, bu sinus x-in qiymətlər çoxluğu idi. Kvadratı olanda 0,1 olur. Yəni, sinus kvadrat x-in qiymətlər çoxluğu 0,1 aralığıdır. Bir dəfə 0 qoysaq, 3 vuraq 0 bərabər 0, bir dəfə də 1. 3 vuraq 1 bərabər 3. 0,3 aralığı həllimiz olar. 0,3 B variantı. Modulu verib, modulda demək, qiymətlər çoxluğu nədir? 0,1-dir. Mənfi almır. Bir dəfə 0 qoysaq, yəni y bir dəfə 0, bir dəfə 1. Yəni 0,1, bir dəqiqə, 0,1 bizim qiymətimiz olacaq. Ən böyük qiyməti 1-dir. Bəli,
Burada da 1 də. Yox, 1 yoxdur. Burada 2-dir, burada 3-dür. Ən böyük qiyməti 1-dir. A variantını bura yazaq. 0, 1 həlli də yox. Yəni cavablarımız oldu nə? C, B, A. Funksiyalar üçün uyğunluğu müəyyən edin. Qiymətlər çoxluğu. Buna mənfi 1, 1 qoysaq, bir dəfə 2, yəni mənfi 2, 2 olacaq da. Mənfi 2, 2, C variantı. Buna bir dəfə 0, 0 olar, bir dəfə də 1 qoysaq 3 olacaq. Yəni 0, 3 ikincidə. 0, 3 B variantı. Burada da yəni bir dəfə 0, bir dəfə 1 qoysaq yerinə. Yəni 0, 1. Ən böyük qiyməti 1-ə bərabərdir. Elə, yəni E variantı da bura aid olar. C, B, Y. Funksiyalar üçün uyğunluğu müəyyən edin. Funksiyalar demək müəyyən eləməliyik ki, əsas dövrü pi, ikinci növdə müsbətdir. Əsas dövrü pi olan kotangesdir. Yəni, bax, bura A-nı yazaq, bunun üstündən xətt çəkək ki, buna aiddir ancaq. Kotanges x-in dövrü pi-dir, o birisi də sinus x-də, kosinus x-də 2 pi-dir. Bunları rübdə artandır, müsbətdir. Yəni, iki variant eləyə bilərik. Qrafiklə də, yəni sinus x-in, kosinus x-in və kotanges x-in qrafiklərini çəkib yazarıq ümumi də. Yaxud da vahid çevrə ilə də tapa bilərik. Yəni, birinci qrafiklərini çəkək. Tez bazar. Bax. Bu elə bir ki, bucaqlarda da, bax, 2 pi, sinus x-ə baxırıq birinci. İlk bərabərdir sinus x. 2 pi-dir də bunun tam dövrü. Bunun yarısı pi, sonra pi bölə 2 və 3 pi bölə 2. Bunların yarısı da pi ilə 2 pi-nin arası. Bunlar da hərəsi 1 rübdür də. Bax, bura 1 rüb, 2-ci rüb, 3-cü rüb, 4-cü rüb. Bura yazaq 1-ci rüb, 2-ci rüb, 3-cü rüb, 4-cü rüb. Bu sıfırdan başlayır pi bölü 2-yə qədər 1-ci rübdür. Yaxşı. Burada sinusda demək, sıfırda sıfıra bərabərdir sinus x. 0 dərəcədə sinus 0, sıfıra bərabərdir. Sonra pi bölü 2-də 1 alır. 1 buradırsa. Sonra pi-də yenə 0 alır. 3 pi bölü 2-də mənfi 1 alır. Mənfi 1 buradırsa. 2 pi-də də 0 alır. Yəni, bunları birləşdirsək, biz əyrimiz belə bir əyri alınır da. Yəni, bu sinus x funksiyasının qrafikidir. Yəni, növbəti dövrlər də davam edir. Sola, sağa dəxli yoxdur. Yəni, birinci, ikinci, üçüncü, dördüncü rübdə baxırıq ki, biz nə axtaracaq? Həm müsbət harda olur? Bax, sinus x görürük ki, aldığı qiymətlər, yəni, bax, bu hissədə müsbət alır da. Burada müsbətdir, burada müsbətdir. Burada mənfi alır. Aldığı qiymətlər mənfidir. Yəni, aldığı qiymət deyəndə tutaq ki, bax, buradan bir nöqtə götürsək, funksiyaya gəlsək, görürük ki, müsbət alır da bura. Burada həmçinin, burada nöqtə götürsək, baxsaq, görürük ki, aşağıda mənfidir. Demək, müsbət, ikinci rübdə müsbətdir, bəli, bax, sinus müsbətdir. İkinci rübdə müsbətdir variantı var. B variantını yazıram burada. Sonra, üçüncü rübdə müsbətdir, müsbət deyil. Bax, aşağıdadır. Bura mənfidir. Üçüncü rübdə mənfidir. Demək, bir dənə B ora uyğun. Sonra artandır, harada, bax, artır deyəndə, bucaq artdıqca, bax, 0 dərəcədən 90 dərəcəyə gələndə görürük ki, qalxıb 1-ə də artıb. Funksiya artıb. Demək, birinci rübdə artandır. Bir də, bax, mənfi 1 olub, burada qiyməti 3 pi bölü 2-də, sonra 2 pi, yəni 4-cü rübdə də artıb. 1, 4 varmı? Birinci rübdə artandır. Bəli, D variantında gətirək bura. 4-cü rüb yoxdur. Yaxşı, bu sinusdan qurtardı. Keçək kosinusa, ikinci.
Kosinusda da həmin kimi yazırıq. Tutaq ki, bura 2 pi'dir. Ortası pi. Pi ilə 0-ın ortası pi bölü 2. Pi ilə 2 pi'nin ortası 3 pi bölü 2. Demək 0 olanda 1 olur. Kosinus 0 dərəcə 1 alır. Sonra pi bölü 2-də 0 alır. Bax, bir nöqtə burada, bir nöqtə burada. Pi'də mənfi 1 alır. 3 pi bölü 2-də yenə 0 alır. 2 pi'də yenə 1 alır. Bu nöqtələri birləşdirsək, biz kosinus x funksiyasının qrafikini qurmuş oluruq. Aha, belə qurduq. İndi bax, bu birinci rübdür. 0-dan pi bölü 2'yə, pi'yə qədər ikinci rübdür. Bu birinci rüb. Sonra pi ilə 3 pi bölü 2 aralığı üçüncü rüb. Bu da dördüncü rüb. Baxaq görək, müsbət halı bax, buradadır, bir də buradadır. Yəni, birinci rübdə və dördüncü rübdə müsbətdir. Var elə. Üçüncü rübdə artandır. Üçüncü rübdə müsbətdir. Yox. Yoxdur. Artandıra baxırıq. Harada artır? Bax, burada yenir. Dərəcə azaldı. Bir idi qiyməti, yendi 0'a. Sonra 0 idi, yendi neçəyə? İkinci rübdə yendi, mənfi 1'ə. İndi üçüncü rübə baxırıq, burada artır. Həm də dördüncü rübdə artır. 3 və 4'də artır. Üçüncü rübdə artandır, C variantını kosinusa yaza bilərik. Kotangens x-ə baxaq, işte demək y bərabərdir kotangens. Onun qrafiki bax bu cürdür. Demək 0 ilə pi arasında tangens mənfi pi bölü 2, pi bölü 2 aralığındadır. Burada 0 ilə pi aralığındadır. Pi bölü 2'də nə olur? 0 olur. Qiyməti demək azalan funksiyadır ümumiyyətlə. Azalan funksiyadır. Bütün rüblərdə azalır. Amma üçüncü rübə baxaq. Pi bölü 2, 0 pi bölü 2 bu birinci rüb, bu ikinci rüb. İndi növbətini çəkmək lazımdır. Pi 2 pi aralığı olsa, demək 3 pi bölü 2'də 0 olacaq. Burada 0 alır. Burada görürük ki, bax, bu üçüncü rüb buradır. 3 buradır, 4 də bura. Yəni, üçüncü rübdə aldığı qiymət müsbətdir də, yəni yuxarı müsbət qiymətləri alır. Aşağı, koordinat oxundan aşağı deyil, yuxarıdadır. Yəni, üçüncü rübdə müsbətdir. E variantında kotangensə yazarıq. Vəssalam. Bunu həll eləmiş olduq. Keçək növbətiyə 64. Birinci rübdə azalandır, üçüncü rübdə azalandır. Gəlin çalışaq bunun. Bax, əsas dövrü pi'dir, bu tangensə aiddir. Yəni E variantı. Buraya yazam, bunun üstündən xətt çəkim, bu birisilərə baxaq. Demək, birinci rübdə azalandır. Şifadə demək olar, ancaq gəlin vahid çevrə ilə eləyək bunu. Çalışaq görə alındıra bilirikmi? Bax, indi sinus x, y bərabərdir sin. Sinus x bilirik ki, budur da, bu oxudur, ordinat oxudur. Sinus x birinci rübdə azalandır. Birinci rüb bura, 2 bura, 3 bura. Bu da 4. Bilirik 0, 90, 180, 270, 360. Birinci rübdə azalandır. Sinus bilirik ki, artır da, yəni sinus oxu, bax, 0 dərəcədə 1'ə bərabər, belə 0'a bərabərdir. Sinusa gətirir, 0'a bərabərdir. 90 dərəcədə 1'ə bərabərdir. Demək, artıb da, artan, birinci rübdə artan var, yoxdur. Sinus x-ə aid deyil. Sonra, birinci rübdə azalandır deyənməli. Üçüncü rübdə azalandır. Üçüncü rübdə. Sinus, burada aldığı qiymət neçədir? 0'dır da. Gətiririk, sinus oxuna, görürük ki, 0'dır.
Üçüncü rüb burada başlayır. 180'də başlayır. 270'də qurtarır. 270'də isə nə olur? -1 olur. Yəni azalır. Üçüncü rübdə azalandır var. Hə, var. B variantın. Yəni bura daxil eləyə bilərik. Müsbət harda olur? Bax, müsbət olduğu hissələr sinusun, yəni koordinat oxundan yuxarı hissədə, birinci, ikinci rübdə. Birinci, ikinci rübdə müsbətdir. Üçüncü rübdə müsbətdir, yox. Dördüncü rübdə müsbətdir, yox. Demək, bunlar aid bir dənəsi sinus x-ə aid oldu. İndi kosinus x-ə baxaq. Kosinus x birinci rübdə azalan, bəli, azalandır. Çünki bax, bura kosinus x deyil. Birinci rübdə 0-da 1 alır da kosinus. Bax, aldığı qiymət 1-dir. 90 dərəcəyə artandan sonra gəlir 0 olur da. Yendirsək kosinus oxuna görür ki 0 aldı. Yəni azaldı. Birinci rübdə azalandır. A variantını bura daxil edirəm. Dördüncü rübdə kosinus müsbət harda olur? 1-də və bax burada, bir də burada da. Yəni bax koordinat oxundan sağ tərəfdə də sağ tərəf müsbətdir, sol tərəf mənfidir. Birinci və dördüncü rüblərdə müsbətdir. Dördüncü rübdə müsbətdir. D variantında kosinusa aid eləyək. Qaldı üçüncü rübdə müsbətdir. Bu yəqin ki, tangensə aid olacaq. Tangensin qrafikini çəkmək lazım. Əslində buradan da bilə bilərik ki, bax, üçüncü rübdə müsbətdir tangens. Tangens həqiqətən də yəni birinci, üçüncü rübdə həm tangens, həm kotangens müsbətdir. Birinci və üçüncü rüblərdə müsbətdir. Ona görə ki, bax, burada həm sinus, bax, tangens nəyə bərabərdir? Sinus x bölək kosinus x, eləmi? Bax, sinus da mənfidir, üçüncü rübdə, kosinus da mənfidir. Mənfini mənfiyə böləndə müsbət olar. Yəni, üçüncü rübdə müsbət tangens olacaq, C variantı. Və yaxud elə nədir? Grafiklə də çəkə bilərik. Bax, onun grafiki koordinat başlanğıcından keçir də. Bu pi bölü 2, pi bölü 2'dir. Sonra gəlir 3 pi bölü 2, pi bölü 2 aralığına. Pi'dən də 0-dan keçir. Yəni, bax, belə. Bu 2, bu da üçüncü rübdə müsbət olur. Yəni, yuxarıda olur. Salam 64-də belə qurtardıq. Sonra funksiyalar üçün uyğunluğu müəyyən edin. Qiymətlər çoxluğunu deyir, tapmaq lazımdır. İlk növbədə sadələşdirək gərək. Y bərabərdir. Bunu 2-yə vuraq, 2-yə bölək. 2 sinus 3x, kosinus 3x. Bu bizə verəcək. Sinus 2 alfa düsturundan istifadə eləsək, yəni sinus 2 vuraq 3x-də 6x. Sinus 6x bölək 2. Bunun qiymətlər çoxluğu, sinusun aldığı qiymətlər -1, 1-dir. Bir dəfə 1 versək, yəni birinciyə aiddə bu, bir dəfə 1 versək 2-də 1, bir dəfə də neçə, -1 versək, -2-də 1. Yəni, qiymətlər çoxluğu -2-də 1, 2-də 1 olacaq. 0,5, yəni E variantı. Ancaq qiymətlər çoxluğundan gelirsə, bir dənə burada, sonra ikinci, bu da kosinus 2 alfa düsturunda, bu da yəni kosinus 2 vuraq 2x, 4x. Y bərabərdir, kosinus 4x. Yəni kosinusun bilirik ki, -1, 1 aralığıdır da bunun qiymətləri, aldığı qiymətlər. Yəni bu 4x olmağına baxmayın, onun rol oynamır. -1, 1, D variantı, Y-dir. Buna baxaq. Bunun qiymətlər çoxluğunu necə tapırdıq? Bunda 1-dir. 1, 3. Yəni, onların kvadratları cəmi ilə tapırdıq da. Üçüncüdə plus minus kök altında
1, 1'in kvadratı üstəlik kök altında 3'ün kvadratı 3. Bu eləyər plus minus kök altında 4, yəni plus minus 2. Yəni aldıq nə? Mənfi 2, müsbət 2. Bu da ki B variantı olacaq. 7B. Funksiyalar üçün uyğunluğu müəyyən edin. Əsas dövrü, qiymətlər çoxluğu. Bax, əsas dövrü bax bu üçüncüyə aid olacaq da elə bunun üstündən xətt çəkək. Yəni sinus, yəni əmsalı x-dir də təkdir. 1-dir. 2 pi-ni 1-ə böləndə 2 pi eləyir. Demək 3-ə aid olar. Buna A yazıram. Burada qoy qalsın. İndi bunların nəzər əsas dövrü pi bölü 4-dür. Elə onu birinci. Demək y bərabərdir. Bu olacaq 2-yə vurub 2-yə bölsəm. Bu olar sinus 4x bölə 2. Yəni əsas dövrü nətər tapırdıq? Əmsal oldu neçə? 4. Yəni 2 pi bölək 4 bərabərdir pi bölü 2. Əsas dövrü pi bölü 2 oldu. Pi bölü 4 yox. Yaxşı, burada yoxdur o variant. Qiymətlər çoxluğu. Yəni bir dəfə sinusun aldığı qiymətlər mənfi 1, 1-dir. Bir dəfə mənfi 1 versək, 2-də 1, mənfi 2-də 1. Bir dəfə 1 versək, 2-də 1. Aldığı qiymətlər bu oldu. Yəni mənfi 0,5, 0,5 C variantı. Aha, buna bir dənəsi uyğun gəldi. İkinciyə baxaq. Bu da kosinus alfa, kosinus 2 alfa düsturudur da. Amma 2 vuraq 4x, yəni 8x olacaq. Kosinus 4, yəni y bərabərdir. Kosinus 8x. 8x bəli. Bunun əsas dövrü demək 8-ə bölmək lazımdır. 2 pi-ni 8-ə bölsək, pi böl 4 olar. Əsas dövrü pi bölü 4-dür. E-ni bax yazaq bura. Sonra qiymətlər çoxluğuna baxaq. Kosinusun aldığı qiymətlər mənfi 1, müsbət 1-dir. Mənfi 1, müsbət 1. D variantında yazaq ora. Yəni C7, A, sonra hələ üçüncü qalıb. Üçüncü. Burada da ki, demək, əsas dövrün yazdığı 2 pi, qiymətlər çoxluğuna baxaq. Sinusun aldığı qiymətlər mənfi 1, 1-dir. Bir dəfə mənfi 1 versək, 3 vuraq mənfi 1, çıxaq 1, bərabərdir mənfi 4. Bir də 3 vuraq 1, çıxaq 1, 3 çıxaq 1, 2. Mənfi 4, 2. Mənfi 4, 2, B variantında buraya yazırıq. Oldu C7, A, B. Uyğunluğu müəyyən edin. Sinus alfa 5-də 4 birinci. Buna baxaq. Yəni düzbucaqlı üçbucaqla həll eləyək də 5-də 4. Yəni düzbucaqlı üçbucaq çəksək, fərz eləyək bu bizim alfa bucağımızdır. Bura 90 dərəcə. Yəni sinus alfa nəyə bərabərdir? Qarşıdakı katetin hipotenuza nisbəti 4-ün 5-ə nisbəti. Qarşıdakı katet 4, hipotenuz 5. Ona digər katet 3 olar da. 3 olsa, kosinus alfa nəyə bərabərdir buradan? 3-ün 5-ə nisbəti. Bitişik katetin. Bu da 0,6 eləyir. Yəni kosinus alfa 0,6, 0,8 var. 0,6 yəni C variantın bura aid eləyə bilərik. 2 alfa 90 dərəcə ola bilər, onu deyə bilmərik. Bucaq alfadan 3 dərəcə böyük ola bilər, onu da deyə bilmərik. Gərək bura 45 dərəcə ola ki, onun qonşu bucağı bundan 3 dəfə böyük olsun. Onu da deyə bilmərik. Üçüncü rübə də aid eləyə bilmərik, çünki müsbətdir. Üçüncü rübdə sinus mənfidir. Bu 5-də 4 müsbət verib. Onda keçək ikinci. Bir dənə saydı oldu. İkinci sinus alfa 5-də 3. Yəni 5-də 3 deyirsə, indi burada dəyişiklik eləyək də. Yəni sinus alfa 3 bura olacaq 5
5 ora, onda bura 4 olar. Onda kosinus alfa nəyə bərabərdir? 4-ün 5-ə nisbəti. Bura nəyə bərabərdir? 4-ü 5-ə böləndə 0,8. Kosinus alfa 0,8-dir, plus minus. Burada da plus minus idi. 0,8, o da E variantı. E variantını ora daxil elədik. Üçüncü rübdə deyil, yəni üçüncü rübdə mənfidir sinus. 3 dəfə böyük ola bilər. Yox, burada da deyə bilmərik ki, sinus alfa 45 dərəcədə buna bərabər. Yox, buna bərabər deyil. 2 alfa, yəni 45 olar ki, bunun hasili 90 olar. Üçüncü, bir dənə uyğun gəldi. Üçüncüyə baxaq. Sinus alfa elə 45 dərəcə buradır. Kök altında 2/2. Yəni alfa 45 dərəcədə alır da. Yəni alfa 45 dərəcə ola bilər. 45 dərəcə olsa 2 alfa 90 dərəcədir. 2 vuraq 45 90 eləyir. Yəni biri A variantıdır. Sonra alfa ilə qonşu olacaq, alfadan 3 dəfə böyük olar. Bax, elə bu qonşu bucaqlar deyəndə, tutaq ki, bura x-dirsə, o biri 3x deyir olmalıdır. 4x cəmi edir də, yəni 180, yəni x 45 olmalıdır. Buradan aldıq ki, elə 45-ə bərabərdir. 45-ə bərabərdir. A alfa ilə qonşu olacaq, alfadan 3 dəfə böyük ola bilər, yəni B variantını da bura daxil eləyə bilərik. Bu üçüncü bucağı deyil. Üçüncü rübdə sinus mənfi olur. Ətraflı yazılı cavab tələb olunan tapşırıqlar aralığında düz xəttinin qrafiki ilə kəsmə nöqtəsi A, qrafik kəsmə nöqtəsi B olarsa, nöqtə arasındakı məsafəni hesablayın. Gəlin elə sinus x funksiyasının qrafikini ilə belə götürək, hazır. Bax. Bax, bura pi/2-dir, eləmi? Pi/2-də 1 alır da sinus x. 3pi/2-də də -1 alır. Bax, -1 yazılıb burada. Deyir ki, y bərabər 1 düz xətt. 1 düz xətti budur. Bax, buradan bir düz xətt çəksəm. Kəşfə, bir düz xətt fx sinus qrafiki ilə kəşfə nöqtəsi A. Kosinus funksiya qrafiki ilə kəşfə nöqtəsi B olarsa. Bunun kosinus x-i də burada çəkmək lazım. Kosinus x funksiyasının qrafikini onda əllə çəkək. Gəlin. Demək, 1-də 0, pi/2-də daha doğrusu kosinus x demək 0 dərəcədə 1, pi/2-də 0, sonra pi-də -1, sonra 3pi/2-də 0, 2pi-də 1. Yəni, bunları birləşdirsək, bizim kosinus x funksiyasının qrafiki olacaq. Aha, belə. İndi bizə deyir ki, qrafik kəsmə nöqtəsi A, bax, bir düz xətti burada kəsişdi, A oldu da. Gx kosinus x funksiyasının qrafiki ilə kəsmə nöqtəsi B olarsa, bu 1-in bundan harada kəsib, 2pi-də kəsib də, burada B-dir. B olarsa, nöqtə arasında məsafəni tapın. AB məsafəsi, demək 2pi burada, pi/2, 2 burada. Ondan çıxsaq, məsələn, sağdakından soldakını çıxırıq, məsafəni tapırıq da. 2pi çıxılsın pi/2, bərabərdir 2 orta məxrəc 4pi çıxaq pi. Bu da 2-də 3pi
Yəni məsafə pi ilə ifadə eləsək buna bərabərdir. Aralığında düz xəttinin qrafik kəsişmə nöqtəsi olarsa, funksiya qrafik kəsişmə nöqtəsi P olarsa, məsafənin deyir tapın. Mənfi bir düz xəttini, indi mənfi bir düz xəttini eləməliyik. Bu sinus x funksiyasının qrafiki. Bu nöqtələri burada qeyd eləyək. Demək, bura orta 0 pi ilə arasını, demək, pi bölü 2-də buradakı bucaq, bu ortadakı bucaq isə 3 pi bölü 2-dir. Demək, kosinus x funksiyasında qrafikini çəkək. Kosinus x 0 dərəcədə 1 olur. Pi bölü 2-də 0, pi-də mənfi 1, mənfi 1, 3 pi bölü 2-də 0, 2 pi-də yenə 1. Bunları birləşdirsək, bu bizim kosinus x funksiyasının qrafiki olacaq. Bu da y bərabərdir kosinus x funksiyasının qrafiki. Bu isə y bərabərdir sinus x funksiyasının qrafiki. Yaşıl. Bizdən nə deyir? 0-2 pi aralığında, 0-2 pi aralığı y bərabər mənfi bir düz xətt. Mənfi bir düz xətti buradan. Yəni, paralel apsis oxuna çəksək, deyir ki, bax, mənfi 1-i harada alırdı? Kosinus pi-də. Bu isə neçədə alır? 3 pi bölü 2-də. Yəni, deyir ki, sinus x funksiyası qrafiki mənfi 1 düz xətti ilə kəsişir. A nöqtəsidir o. O harada kəsişdir? Bax, burada A. Bu da B nöqtəsi. Kosinus x də həmin mənfi bir düz xətti ilə kəsişdi. B nöqtəsi. Yəni 3 pi bölü 2 və pi. Bunlar arasındakı bax, məsafəni soruşur. Məsafəni tapmaq üçün də sağdakından soldakını çıxırıq da. Yəni 3 pi bölü 2 çıxaq pi. 2 orta məxrəc. 3 pi çıxaq 2 pi və bərabərdir pi bölü 2. Yəni 90 dərəcə bərabərdir məsafə. Pi bölü 2-yə bərabərdir. Demək, funksiyası mənfi pi 2 pi aralığında, mənfi pi 2 pi aralığında ən böyük qiyməti A nöqtəsi. Ən böyük qiymətini burada alır da, yəni pi böl 2-də. Bura pi böl 2-dir. Ən kiçik qiymət, ən böyük qiymət A nöqtəsində, bura A nöqtəsi oldu. Ən kiçik qiymətini B, C nöqtəsində alır. B və kiçik nöqtələr isə burada. Yəni, bax, bura mənfi pi 0-dırsa, bu mənfi pi böl 2 olacaq. Mənfi pi böl 2. Bu nədir? B nöqtəsi olsun. Birini də burada alır. Pi 2 pi aralığında 3 pi böl 2 olacaq. 3 pi böl 2. İndi belə üçbucaq alındı da. Belə bir üçbucaq alındı. Həmin bu üçbucağın sahəsini deyir, tapın. Üçbucağın sahəsini tapmaq üçün demək, hündürlük bəlli olmalı. Bir də ki, oturacaq da. Oturacaq, bura BC oldu da, eləmi? BC. Oturacaq 3 pi bölü 2 sağdakıdır, soldakı da mənfi pi bölü 2-dir. Bu məsafəni da pi ilə ifadə eləyəcək də məsafəni. Yəni 3 pi bölü 2 çıxaq mənfi pi bölü 2. Bu toplanacaq. 2 orta məxrəc, 3 pi üstə gələk pi. Yəni 4 pi bölü 2, o da 2 pi eləyər. Yəni uzunluq oldu 2 pi. Oturacağın uzunluğu oldu 2 pi.
Hündürlük nə qədər olar? Hündürlük də ki, bax, 1 mənfi 1-dir də. Yəni, 1-dən mənfi 1-i çıxırıq da. 1 çıxaq mənfi 1 bərabərdir. 1 üstə gələk 1, o da eləyər 2. 2 də hündürlüyü oldu. Demək, üçbucağın sahəsini tapa bilərik də. Bərabərdir 2-də 1. Hündürlüyü vurulsun onun oturacağı. Yəni, 2-də 1 vuraq 2, vuraq 2 pi. 2-lərin biri gedər, yenə qalar 2 pi. Sahəsi 2 piyə bərabərdir. Demək, ən böyük qiymətləri harada alacaq? Bax, biri buradadır. Bir də buradadır, 2 pi'də. Biri 2 pi'də, biri 0'da. 0, 2 pi arasında ən böyük qiymət A və B nöqtələrində. Ən kiçik qiyməti C nöqtəsi. Ən kiçik də bura olacaq da, mənfi 1. Pi'də alır. Şimdi bura pi bölü 2 buradır. Ama bunlar heç ehtiyac deyil. Burada 3 pi bölü 2'dir də. 3 pi bölü 2 və pi bölü 2'də kosinus 0 alır. İndi alınan deyir, ABC üçbucağın sahəsini tapın. Üçbucaq alınıb belə. Bunları birləşdirək. Və AB bunlar idi də. AB, bu da C. İndi burada da AB uzunluğunu və hündürlüyü tapmalıyıq da. Hündürlük. Bax, bu hündürlüyü tapmalıyıq. Bu tapmalıyıq deyəndə 1 mənfi 1, yəni 2'dir də bunun hündürlüyü. Bayaqki kimi. Hündürlüyü 2'dir. AB'də 2 pi'dən 0 çıxanda 2 pi olur da. AB'də 2 pi'yə bərabərdir. Sahəsini deyir tap. ABC üçbucağının. Yəni sahəsi 2'də 1. Oturacağı 2 pi vurulsun. Hündürlüyü 2. 2'lər gedər, qalar yenə 2 pi. Cavab olacaq 2 pi. Aralığında 0 pi bölü 2, yəni birinci rübdə fx sinus cx kosinus x funksiyalarının qrafiklərinin kəsişmə nöqtəsindən o x oxuna qədər olan məsafəni tapın. Bu demək yaşıl sinus x funksiyasının qrafiki, qırmızı isə kosinus x funksiyasının grafikidir. Bunlar kəsişirlər birinci rübdə, yəni bax burada da. Dəqiqə. Bura neçə dərəcədir? Pi bölü 2'dir. Yəni birinci rüb bax buradır da. Birinci rüb buradır. 0 pi bölü 2 aralığı. Burada kəsişiblər. Buradan bura qədər məsafəni, absis oxuna, yəni OX oxuna qədər olan məsafəni soruşur. Yəni bura bir A desək, A-nı soruşur ki, nəyə bərabərdir? Yəni burada bilirik ki, bunlar kəsişirlərsə, bunlar bir-birinə bərabərdir. Yəni sinus x bərabərdir kosinus x. Birinci rübdə hansı bucaqda bunlar bir-birinə bərabərdir? Bilirik ki, x yəni 45 dərəcə olanda sinus x də, kosinus x də nəyə bərabərdir? Kök altında 2 böl 2'ye. Yəni bura qədər 1'dir. Bura qədər yəni kök altında 2 böl 2'dir. Cavab olacaq kök altında 2 böl 2. 73 də həmin tipli misaldır. Deyəsən, aralığında funksiyanın qrafiklərin kəsişmə nöqtəsində o x oxuna qədər olan məsafəni tapın. İndi yəqin aşağı hissə olacaq. Yəni, neçənci rübə düşür? Pi 3 pi bölü 2, 3-cü rübdür. Demək, pi buradır, 3 pi bölü 2 buradır. Bura pi, bura 3 pi bölü 2. Yəni, bu aralıqda burada kəsişib də deyir. Kəsişmə nöqtəsindən o x-oxuna qədər olan məsafə. Yəni, bu bura qədər məsafəni deyir. Bura bir A desək. Yəni, bax, buradan bura qədər məsafəni tapmalıyıq da. Yəni, mənfi qiymət alacaq. Yəni, həmin qiymət alır. Yəni, ancaq mənfi kök altında 2 bölü 2 olacaq da cavab. Yəni, şifahi ilə cavab verə bilərik. Cavab oldu mənfi kök altında 2 böl 2. Burada da yəni bu mövzuya aid olan tapşırıqları bitirmiş olduq.
Güman edirəm faydalı oldu. Sağ olun.